Senin ya yok da ne gaga işte bile. Valla gözünü çatandan bunu elemişik de. Gelin senden sonra bu mas çöktü. Bu bir saniye belediye. Enjekte gel bu göz yasak. Salam aleykum. Hala hazırda Masallıya gedirəm. Masallıdan hızlı öfkəli Telman var idi ya. Onunla bir video çəkəcəm. Qapı özü bağlanır. Hadi buraya bu. Telman başlar dön yavaş sür Telman. Hızlı öfkəli Telman. İki video çəkəcəyik. Bu video kamera arxası video olacaq. Bundan sonraki video isə onun həyat hekayəsi olacaq. Maşını ilə necə tanış oldular, nə tər bir araya gəldilər falan bəsmən. Belə video olacaq. Videonu bir daha hemen 2 saniyə pulsuzdur. Girirsən tık bəyənirsən bu qədər basit. Başın saxladı qalan qalıb. Salam ben. Ələt yoluna düşəcəm Astara. Gəldim Masallı Astara. Yox bir dəqiqə. Astara Ələt yoluna. Hə. Belə Ələtə gedirlər, Bakıya gedirlər. Belə də Şirvan Gəncə tərəf. Buradan ta belə Masallıya gedəcəm. Amma ki. Qardaşım bir dənə qızdırmam var. Buranı and olsun. Yanıram. Bir dənə maşına minim. Su alım bir dənə qızdırma dər mənə. Ləh. Getdim qabağa bir dənə anime sil. Dən. Ondan o tərəfə dən. Kafayı yedik. Telman geldi. Ay kardeş salam. Necəsən? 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 Başladım. Bir kardeş yolda kalmıştı, onu çömək elədik. Salam eşit. Gətirdik bura. Hoş gördük. Fəlakətin qardaşı. Necəsən? Oxşuyursunuz bir necəsən? Fəlakətin qardaşı. Hoş gördük. Salam gəlir. Qonağımsınız mən. Allah razı olsun. Bir daha bu kardeşlere bu xarab olur. Bunu bir daha aparım. Hara? Lazım olduğu yerdə qoyum. Uzaqdır. Yox, biraz qısa məsafədə. Bunu amma uzaq yerdən gətirəm. Daha da gücümüz çatandan bunu eləmişik də. Lan yenə. Gözləyirəm onda. Gəl şükür eləm. Quran. Mən gözləyirəm. At gəl. Hal-hazırda gedirik Telmanın evinə. Stəkan çay içəcəyik. Ondan sonra çəkişə gedəcəyik. O videoya baxmaq istəsiz, bundan sonrakı videoda onu mütləq baxın. Super bir video düzəldəcəm. Uca öyrənmişəm qapı nətər bağlayırlar. Səliyə belələyik. Enjektor gəl bunu gözləyəsən. Tamam heç. Baba necəsən? Nə var nə yox? Yaxşısan, xoş gəldin. Bura Telmanın evidir. Telman burada qalır. Balaca Xudmani bir evi var. Ətrafını göstərim sizə. Vallahi Telman qardaş çox ürəyi açıq qardaşdır. Çox səmimi qardaşdır. Telmanın da evi budur. Nə bilim, Telmana dəstək olsanız çox super olar. İkinci videoda daha detallı danışacağıq. Amma hələ ki evlərinə gəlmişik. Çaydan çörəkdən bir şey yeyək. Gedəcəyik çəkilişə. Telmanın da maşını gözəli budur. Bu da Telmanın qızıdır. Nuray utanırsan Nuray. Hə, Telman. Telmanın həyəti belədir. Burada betonlar var, inşallah götürəcək. Buranı da sex eləyib Telman. Burada da sexdir. Gördüyün kimi. Hə, sexdir. İşləyirəm burada, çalışıram. Çörəyimi burada qazanıram. Hə. Yəni zəhmətlə, öz əziyyətimlə çörəyimi qazanıram. Allah bərəkət versin. Sənətim sırf budur. Allah bərəkət versin. Sürdüyüm də maşını odur. Hə. Yəni öz zəhmətimlə qazandığım sürdüyüm maşını. Belə. O bir sürü tərəfdə otaqdır, evin otağı. Hə. Bir göz otaqdır. Yəni cəmi bir yan otaq. Sən baxasan sən. Orada qalıb bu izdə də işləyirəm. Oranı çəkeyim. Çəkə də bilərsən. Əlbəttə ki. Ayaqqabı ilə keçsən. Bəli. Sənin öz evindir. Burada da Telmancilin bir göz otağıdır, evləridir. Qızı, özü və yoldaşı burada yaşayırlar. Bəli. Allah daha yaxşılarını ismət eləsin. Mənim şirkət tərəfindən də belə təzmin ki, olmasa reklamımız da var. Hə, Telmanın bari reklamı budur. Cənub bölgəsində yaşayanlar inşallah buradan Telmanla əlaqəyə keçə bilərlər. Hər cür qapı pəncərə. Əlbəttə ki. İnşallah. Bundan sonra daha yaxşı olar ay Telman. Qalıb Allahın qismətində. İnşallah işlərin artar, sifarişlərin gələr. Bunu izləyən qardaşlarımız, analarımız, bacılarımız sifariş versələr bəsdir. Çox sağ ol. Çörəyini qazanarsın. Çox sağ ol. Allahın şükürləri. Çox sağ ol. Mən 10 ildən çoxdur xəstəyəm. Bu mənim balalarım saxlayır məni. Kimisə nəsə yolda qaldı, nə elədi, nəsə lazımdı, düzüb qoşan adam. Maşallah. Onun Allah təala ürəyinə görə də özünə yetirir. Bu da ortancı qardaşım. Ortancı. O da mənim anamdır, o da qardaşım uşaqlarıdır. Bunun balalarıdır. Nənə, nətərsən nənə? Necəsən? Nənə sənə qurban, xala, bibi sənə qurban. Başladım. Yaxşısan. Allah razı olsun. Gəl otur. Yox, otur. Gəl otur, mən duracağam ayaqüstə. Otur. Otur, mən duracağam ayaqüstə. Otur. Sən otur. Otur lan at. Gəl otur. Bağışlayasan da. Yo, nə deməyir? Allah köməyiniz olsun. Allah sizin də köməyiniz olsun. Allah razı olsun. Mən deyirəm elə oturum ki, bu görünsün. Narahat olma.
Telma yerinde çeyiz Telma. Kardeşim bana göre geldi oradan bura. Ne çocuğundu dilimizin parmağı kabarın yoktu. Telma'la hal-hazırda çəkişimizə davam edirik. Çox maraqlı video olacaq. Bu videonu izləyəndən sonra o videonu da izləyə bilərsiniz. Arasında 1-2 gün maksimum fərq olacaq. Telma'na dəstək ola bilərik. Telma'na bir 04, 05. Nə 05? Çox sağ ol. Artıq hələ ki qalanvacım budur mənim. Ən sevdiyim maşındır bu. Rahatlığı burunda görürəm. Çünki ay Telma, insanlar da yazırdı ki, biz Telma'na dəstək olmaq istəyirik. Çox sağ olsun. Bir maşın almaq istəyirik. Əgər elə bir niyyətiniz olsa, Instagram adresindən mənə yaza bilərsiniz və mən Telma'na hamını bir yönəldəcəm. Çox sağ ol. Sağ ol. Bir dənə təzə qəşəy maşın gedər Telmanın. Sağ ol. Qalıb Allahın şükrü ilə. Hızlı öfkəli Telman. Birinci günə də çox şükür eləyəm. Çox sağ ol. Təşəkkürlər. Allah razı olsun. Ya yoxdur. Nə qaqa istəmirəm. Aha deli istəmirəm qardaşım. Ballı istəmirəm. Sən nədən istəmirəm? Gör gör gör. Allah razı olsun. Gəl öpüm səhətimə. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol, bax şöyle. Sağ ol, sağ ol. Sağ ol, çok sağ ol. Sağ ol, sağ ol. Çok yüreği açıq oğlandı. Çıxardıb 20 altı basır cibime. Deyirəm, mən istəmirəm. Bir de çəkiliş de yoxdur. Birden fikirləşərsiz, çəkilişə görə çıxardır, pul basır, yox. Çok yüreği təmin, çok belə saf, mədəni bir oğlandı.